Salam, xoş gördük dəyərli izləyicilərimiz. Bu videomuzda sizləri Mərdəkanda, Yeni Qoşaqala restoranı yaxınlığında, o qeyd etdiyim mini qaradok, yəni küçük site olan ərazidə yeni inşa edilmiş bağ evimizi təqdim etmək istəyirəm. Evimiz 7 sotun içində inşa edilmişdir. Ümumi sahəsi isə 200 kvadratdır. İndi isə gəlin gedək evimizlə tanış olaq. İlk növbədə həyətimizə daxil oluruq bu hissədən. Evimizin gördüyünüz kimi qarajıdır. Burada, qapısı buradandır. Yox, bura texnika otaq. Hə, yox, qarajdır, qaraj. Həm belə qapalı qarajı var, həm də bu hissədə yenidən açıq bir yerdir ki, hansı ki burada da maşınlarınızı saxlaya bilərsiniz. Həyətimiz yaşıllıqlar, gül çiçəklərlə əhatə olunmuşdur bu hissədə də, bu hissədə də. Belə dekorativ güllər qoyulmuşdur. Gördüyünüz kimi evimiz modern üslubda inşa olunmuşdur. Qarşı tərəfimizdə çox böyük hovuzumuz var. Hovuzumuz hətta olduqca böyük, genişdir və qarşı tərəfində balacalarımızın, yəni uşaqlarımızın rahatlıqla çimə biləcəyi hissədə var. Və hovuzumuzun ön hissəsində, yəni bu hissədə manqalımızdır. Hələ ki, moykası və qaz plitəsi quraşdırılmamışdır. Aşağı hissəsində də, yəni gələcəkdə şkaflar kimi yəni istifadə edə bilərsiniz. Burada da stol stulumuzu qoyub teras kimi istifadə edə bilərsiniz. İndi isə gəlin daxil olaq, evimizin proyekti ilə tanış olaq. Nə qəşəng səhərindir. Oy, rahatladıq. Evimizə daxil olarkən gördüyünüz kimi holumuzdur. Evimizin ümumi sahəsi bir daha qeyd edim, 200 kvadratdır və tam isti döşəməlidir. Qapıdan girişdə bu hissədə belə bir hissə var. Yəni, məncə, bura şkaf üçün ayrılıb, şkaf yığdıra bilərsiniz. İndi isə qonaq otağına gedək. Geniş bir qonaq otağı var, maraqlı qəşəng çil çırağı var, bu hissədə dekorativ şəkillər asılıb. Bu hissədən belə terasa çıxış var, həyətə çıxış var. İşıqlıdır, qəşəng günəş alır. Həm də evdə qəribə bir sərinlik var, yəni çöldə çox isti olmasına baxmayaraq evdə çox qəşəng bir sərinlik var. Hələ ki, yəni kondisioner falan heç bir şey işləmir. Bu hissədə isə mətbəximiz yerləşir. Mətbəxdən də buradan yəni, manqala və hovuza çıxış var. Belə bu hissədən. Burada çox maraqlı çil çırağı var. Onu da çəkərsiniz. Fərqlidir həm də. Ay, ev necə sərindir. İndi isə gedə yataq otaqlarımızdan tanış olaq. Görək, neçə yataq otağımız var. İlk yataq otağımıza daxil oluruq. Bu, birinci yataq otağımızdır. Şunları yandırım. Aa, yanırmış. İndi isə istəyirəm ikinci yataq otağımızı sizə göstərim. Çox maraqlı, yəni, lüstralar var. Bu evimizin ümumi sanitar qovşağıdır. Gördüyünüz sanitar qovşağımızda istifadə olunanlar keramogranitdir, Türkiyə istehsalıdır. Və tavanımızın hündürlüyünü də qeyd etmək istəyirəm. Hündürlüyü 3 metr 60 santimetrdir. Gedək digər otaqlarımıza. Evimizdə 4 yataq otağımız var, əziz izləyicilər. Bu, digər yataq otağımızdır. Və bu hissədə də o biri yataq otağımız var. Bura məncə valideyn otağı olmalıdır. Valideyn otağımızda da belə sanitar qovşağı var. Və buradan da manqala və hovuza çıxış var. Həm də axşamlar qəşəng mənzərəsi olar. Əziz
Əziz izləyicilərimiz, təbii ki, hər kəsə maraqlıdır ki, yəni evlərin qiyməti nədir? Evimizin qiyməti 435 min manatdır, yəni bu start qiymətidir. Təbii ki, real alıcılarımıza endirimlərimiz olacaq. Gəldik növbəti videomuzun sonuna dəyərli izləyicilərimiz. İstəyirəm qeyd edim bir daha ki, evimiz Mərdəkanda, Yeni Qoşaqala restoranı yaxınlığında yerləşir. Evimiz 7 sotun içindədir və ümumi sayısı 200 kvadratdır. Evin qaz, su, işıq xətləri çəkilmişdir. İstilik sistemi kombi sistemidir. Ev tam isti döşəməlidir və yay aylarında çox qəşəng sərindir. Evin yolu asfalt yoldur. Çox rahatlıqla gələ bilərsiniz. Belə dəyərli izləyicilərimiz, bizi izləmək, kanalımıza abunə olmağı unutmayın. Allah-u Teala hər birinizə gözəl ev və isti ocaq nəsib eləsin. Sağ olun.